Bugün Bakının Nizami rayonunda Daxili İşlər Nazirliyinin Daxili Qoşunlarının baş çavuşu olmuş Şəhid Vüqar Cəfərovun yaşadığı binanın qarşısında Xatirə Bulağının açılış mərasimi keçirilib. Vüqar Cəfərovun şəhid olduğu gün təşkil olunmuş mərasimdə şəhid ailələrinin üzvləri, qazilər, Nizami rayon icra hakimiyyətinin, hüquq mühafizə orqanlarının, Yeni Azərbaycan Partiyasının yerli təşkilatının və Missiya Media Qrupunun rəhbərliyi, Daxili Qoşunların təmsilçiləri, din xadimləri, ictimaiyyət nümayəndələri, eləcə də məktəblilər iştirak ediblər. Çıxış edənlər vətən müharibəsində əldə olunmuş şanlı qələbənin tarixi əhəmiyyətindən Müzəffər Ali Başkomandan Prezident İlham Əliyevin sayəsində Azərbaycan ordusunun yüksək inkişaf səviyyəsinə çatmasından, eləcə də dövlətin şəhid ailələri və qazilərə göstərdiyi hər tərəfli qayğıdan danışıblar. Vüqar Cəfərovun cəbhə yoldaşları isə onun keçdiyi döyüş yolundan söz açıblar. Sonda məktəblilər vətənpərvərlik mövzusunda təsirli şeylər söyləyiblər. Qeyd edək ki, Vüqar Cəfərov Cəbrayılın azad olunması uğrunda döyüşlərdə şəhid olub. O, vəzifə borcunu şərəflə yerinə yetirdiyi üçün Azərbaycan Prezidenti İlham Əliyevin 15 dekabr 2020-ci il tarixli sərəncamına əsasən Vətən uğrunda medalı ilə təltif edilib. Vüqar Cəfərovun təltifləri sırasında Cəbrayılın azad olunmasına görə və Kəlbəcərin azad olunmasına görə medalları da var. Vüqar Cəfərovun xatirəsini əbədiləşdirmək məqsədi ilə bundan əvvəl də bir neçə layihə həyata keçirilib. Bunların içində şəhidin yaşadığı binanın qarşısında Missiya Media Qrupunun dəstəyi ilə ərsəyə gətirilmiş xatirə abidəsi də var. Allah şəhidlərimizə rəhmət eləsin.